Məhkəmə olub, məhkəmə qalır. Dünən tanışdıq məhkəməsi olub. Məhkəmə qalıb ayın 30-da. Gülnarə studiyada oturmasın. Mən studiyada oturmağa gəlmir Gülnarə. Uşağını axtarır da getsin məhkəməyə sorğu versin. Ki, bəlkə uşağı ona verdilər, yalvarsın, yaxarsın. Ola bilər ki, uşağı uşaq evinə versinlər. Gülnarə orada oturmasın reklamda. Sən uşaq evində qoymaqdan ol, mən götürməyə asad düşəyəm. Sən bu məhkəmələrində, mənim ixtiyarım çatmır ki, orada mənim də bilim nədən gedir söhbət. Çünki savadın yoxdur da, savadın olsun. Ona görə savadsızam deyin, ona görə bu dərəcəyə çatırsınız, uzadırsınız hər bir şeyi. O uşaq istəmir, o ev istəyir. Ev istəyir. Bəli, o ev istəyir. Mən evi sənə tərsləyirəm, mən kömək kimi istədim, yəni mən onu, yəni gücüm çatmadı onu almağa. Mən sənin havaq nəsə istəsəm, onda deyərsən ki, məndən bu çöp istəmirsən. Günel danışmaq istəyir. Günel, xoş gördük səni, qızım. Xoş gördük, xoş gördüm, xan. Buyur, nəsə demək istəmirsən? Buyur səni, bala, eşidir. Mənim anaya demək, anaya demək istəyirdim. Buyur, qızım, anan eşidir. Mən səndən çox xahiş edirəm ki, get məhkəməyə sorğu ver. Məhkəmədən sonra məni uşaq evinə verməsinlər. Sənin məni atdığın kimi. Mobil ata kimi qəbul eləmirəm mən. Mənim artıq 14 yaşım var. Qəbul eləmirəm. Başa düşmədim. Mənim bir atam var, o da ölüb. Xahiş edirəm, mənim anam atam da işlə deməyəsin. Sənki sən mənim anamdır, bu böyük məni. Görək sən mən necə saxlayacaqsan. Aaa. Günel, mobildən imtina etdin. Bəli, etdim. Axı, burada sən atamdır deyib sarılmışdın. Nə baş verdi ki, qızım, nə oldu ki? Hissiyyatlarımla oynaya bilmirəm mən. Bir səhv deyiləmişim. Nə oldu, Gülnarə? Gülnarə! Gəl özünə, Gülnarə, gəl. Yəni, sən əslində Günəli heç kimsə qınaya bilməz. Nə oldu, qorxdun ki, mobildən mi ayrılacaqsan? Övladın üçün bir kişidən imtina et. Nə uşağımdan keçməyəcəm, xoşqadam xanım. Nə odamdan keçməyəcəm. Kimlə danışsan? Rəsmi nikahlı ərin deyil, o sənin. Bişət saxısından getmir, Frank. Nədən gedir? Bu olmasaydı, bəcə də özümünkilər mənim başıma nə işlər açardı, onu bizədən Allah bilərdi. Günel, niyə mobildən imtina etdin? Sən deyildin mobili burada sarılıb qucaqlıya. Onların yaşadığı bir otaqlı evdi. Mən atamla eyni evdə yaşaya bilmərəm. Atalı ki, heç bir səladı yoxdur. Səni örgədiflər, ay bula. Mənə heç kim öyrətməyib. Nə sənə keçəs deyiləm, nə ondan keçəs deyiləm. Günəli örgədib ki, Frangiz xanım, ki, mən ona keç, o mən atsın, ya mən onu atayım. Mən uşağımın xətirəçi gedim ona əylməliyəm, mümkün də öyrə. Amma balamın başına keçəs deyiləm. Xeyr, elə bir şey yoxdur. Mama mənim dediyimi eləməsən, mobildən ayrılmasa, mən onu yaddan siləcəm. Həyatımdan siləcəm. Getsin, necə məni atırsa, mən onun həyatında yox idisəm, elə də davam eləsin həyatına. Çıx Gülnarənin həyatından, get, qoy o qızla ana qovuşsun. Uşaq hər zaman verir. Hər ikisi nədir? Ola bilməz. Seçim eləmək üçün bax. Bir gün seçim eləyəcəksən, mobillə Günəlin arasında. Açıqda, gecətdən də gizlətmirəm, təkrar da deyirəm. Deyirəm, bir gün mənə, bəli, vaxt ver, mən seçimini eləyim.